Aksana Rəsulovadan maraqlı açıqlama. Ərə gedə bilmərəm. Siz olabilir ki, mən gəldim. Biz səni çox sevirik. O güləndə gülürəm, ağlayanda ağlayıram. Stop! Rəqqası Aksana Rəsulova ilə harada niyə görüşdüyümüzü elə gözəl xanım özü desin. Divali bayramıdır Hindistanların və hətta bu günləri mənim o qalibiyyətimə görə Hind təfili və Hindistan Asosiasiyası Azərbaycanda mənim üçün belə bir təqdimat hazırlayırlar. Mənə burada bir yarım saatlik proqram ayrı ediblər ki, məhz mənim üçün. Oksana. Hindistan hamesha mere dil mein rehti hai aur is taraf se ha Azerbaijan mera desh hai mera lovely desh hai lekin Hindistan mera hamesha dil ka andar mein rehti hai 500 nəfərə qədər Hindistanlılar qarı Azərbaycanda və bunlar buradan da mənə SMS göndərirdilər onlayn vasitəsilə necə ki Azərbaycanlılarımız mənə dəstək olurdular və hətta mənə çox sağ ol demək istəyərdim ki buradakı Hindistanlılar oradakı ailələrinə deyirdilər ki orada da mənə dəstək olsunlar yəni SMS baxımından. Ailəsi ilə Türkiyəyə gəzməyə gedən Aksana oradakı sevənləri ilə də görüşüb. Özümüz İsrail'e getmişdi bir həftəlik. Bir neçə gün sonra mənə Türk fanatları tərəfindən belə bir məktub gəldi. Aksanım siz Türkiyədəsiniz nə olar? Onlar biz elan verək ki bəs siz fanatlarla gələk bir yerdə görüşə. Dedim ki hə problem yoxdur. Elan verin. Yəni mən harda olacaqsınız? Yəni ki deyin. Tarixi mən olar dedim. Dedilər ki, elə yaxşı bir müsafir hindi restoranında məni belə qarşıladılar, hələ oranda böyük deməyə qarşıladı. Amma gələndə bir 15 nəfər var, dedim ki, niyə belə az adam gəlir? Dedilər ki, Aksana xanım, inanmadılar ki, siz gələcəksiniz. Dedim ki, amma görürsünüz, amma siz olar deyin ki, mən gəldim. Gözəl rəqqasəmiz yol üstündə olsa da, hələ ki işləri biraz yubanır. Orada kontraktımın bəzi məqamları var, o biraz maddi məsələsilər falanla bağlı, yəni qanarar falan. Onlarla bağlı o etap olsun, keçsin, dokumentlərimi gözləyirəm, vizamı gözləyirəm mən, vizamı əslində. Dokumentlərim gəlsin, inşallah düşünürəm ki, maksimum 2 həftə yola çıxməliyəm. Aksana, orada kino kariyera qurmaq üçün Bakını bir dəfəlik tərk edərsən? Mən Azərbaycansız qala bilmərəm, heç vaxt qala bilmərəm. Mənim Bakının havası mənə çatışmırdı. Mən hər zaman Bakının havasını hər yerdə inanırım ki, sizə ölkə qardaş Türkiyəyə gedirdim. Yəni, orada da belə darxırdım mən Azərbaycansız. Ola bilsin ki, 2 ay, 3 ay qaldım, yenə qayıtdım, yenə getdim, yenə qayıtdım. Bax, belə bir şey ola bilər. Amma ki, bir dəfəlik ora keçim, elə bir şey yoxdur. Aksana, oradakılar özünə elə valeh eləmsən ki, hindli birisi sənə evliliyi təklif eləsə, razılıq verərsən mi? Mənim bir məqsədim var, Bollywood. Bollywood və artıq bir etapını keçmişəm, ikinci etapdayam artıq. İkinci etapı keçəndən sonra üçüncü etapı olacam ki, filmdə çəkilim. İnşallah, ancaq mən belə deyəndə ki, bizim oğlanlarımıza nə olub, Azərbaycanda heç vaxt ayrı ölkədən birisinə ərə gedə bilmərəm. Ay, Azərbaycanda getməyəcəm, mən ümumiyyətlə ərə getməyəcəm, bilirsiniz deyəcəm, mən artıq demişəm, stop. Şəxsi həyatına stop deyən gözəl rəqqasənin başı öz işlərinə qarışıq olsa da, tələbələrini unutmur. Elə tələbələr də onun Hindistandakı hər çıxışını böyük həyəcanla izləyiblər. Ondan bir yerdə biz də həyəcan keçirirdik. Hamız belə dayanırdıq, baxırdıq, ay Allah, necə dəhşətlə bilirdik ki, o birinci olacaq. Onu bilirdik, bütün qırıb, hamı bilirdik ki, o birinci olacaq. Əminim. Çünki bütün dağlarımız, çünki o qabiliyyəti, o bilinirdi ki, orada qalib ancaq olacaq. Özü necə rəqs eləyir, onu hamısını bizə keçirməyə çalışır, hamısını. Çox sağ ol, biz ona çox sağ təşəkkür edirik ki, o nöqtə virgülünə kimi bütün hərəkətləri izah eləyir. O nədir, bu nədir, o nə deməkdir, bu nədir ki, biz bunu tam bilək. Aksana, biz səni çox sevirik! Aksananı hər addımında dəstəkləyən anası Rəhnumə xanım illər öncə evdə onun rəqslə məşğul olmağına etiraz edildiyini də deyir. Mən eləməmişəm, ata sevdiyim. Yazıda qlasiya olub, belə olub, ancaq gələ də axırda razılaşıb. Amma bugün qızları ilə fəxr edən Rəhnumə xanım Aksanadan bir övlad kimi ağız dolusu danışdı. Evdə çox dağıq iş, qoymur bir də iş görməyə, yemək də pişirir, təmizdir də. Hər şey var məndə öz qaydasından, sonra bunu istəmir ki, mən bir dəyiş görəm. Qayğı keç, mehriban, səmimi, çox gözəl insandır.
elə adam yoxdur. Nə savadda, nə çox, hər tərəfli gözəldir. Bunu mən bir ana kimi yox, uzaqdan baxan bir tamaşaçı kimi deyirəm. Onun ilə qanadlanıram. O güləndə gülürəm, ağlayanda ağlayıram. Hamınıza xoşbəxtlik diləyirəm. Bütün analar yarısın balalarından, mən də balam. Ən xoş arzularım odur ki, həyatda xoşbəxtlik olsun. Tədbirin sonunda Hind səfirliyi tərəfindən mükafatlandırılan Aksana Hind rəqsinin kraliçası adına layiq görüldü. Meri aşık ki ab tum hi ho Biz də gözəl rəqqasəmizi, rəqsin kraliçası titulu münasibəti ilə təbrik edirik. Sorağının Bollywooddan gəlməyini diləyirik.